Möhtərəm Prezident, Cənab Ali Başkomandan. Sizə müraciət etməyimin səbəbi orduda mənə qarşı ədalətsiz qərarın çıxarılması ilə mənim ordu sıralarından uzaqlaşdırılmağımdır. Belə ki, mən baş leytenant rütbəsində ön xəttdə xidmət edirdim. Üzərimdə telefon tutulub adı ilə sənədləşdirərək məni ədalətsizcəsinə orundan tərk ediblər. Lakin mənim üzərimdə heç bir halda smartfon tipli mobil telefon aşkar olunmamışdır. Belə olduğu halda necə bunlar onu sənədləşdirərək məni oradan tərk ediblər? Bu ədalətsizdir, bu hüquqa zidd hərəkətdir. Mən bilirəm ki, baş qərargah rəisinin əmri ilə orduda smartfon tipli mobil telefon işlədilməsi qadağandır. Və mən o telefonu işlətmişəm, ancaq mülki həyatda işlətmişəm. Mən hərbi hissəyə smartfon tipli mobil telefon keçirməmişəm. O telefonu mən hər hissədə işlətmədiyim halda, üzərimdə aşkar olunmadığı halda sənədləşdirərək qeyri-qanuni şəkildə qanunsuzluq edərək, hüquqa zidd addım ataraq məni ordu sıralarından tərk ediblər. Xidmətim zamanı mən vətənimə, xalqıma, dövlətimə sadiq və şərəfimlə xidmət eləmişəm. Xidmətimi araşdıra bilərlər. Mən posta xidmət eləyən zaman sutkanın 20-30 dəqiqəsini yatmışam. Mən bütün gecəni əskərlərimlə xidmət aparmışam. Çünki posta ayıqsaq xidmət aparmaq postun, vətənin təhlükəsizliyinin təminidir. Bu prinsiplə mən xidmət aparmışam. Mənim təhlükəsiz olunmağımın yeganə səbəbi vətəni sevməyimdir. Mən bunu belə izah edə bilərəm. Çünki mən hüquqa zidd heç bir addım atmadığım halda, smartfon tipli mobil telefon işlətmədiyim halda, ordu sıralarından bu adla ləkələrək təhlükəsiz olunmuşam, ehtiyata buraxılmışam. Ordu sıralarında belə hallarla mənim talimi yaşayan onlarla zabit var. Ömrünün 10 ilini, 12-15 ilini səngərdə keçirən, vətəninə şərəflə, qüsursuz xidmət edən zabiti, hərbi qulluqçunun əlində bir smartfon, telefon tutulması, onun məsuliyyətə cəlb olunması və oruc sıralarının təhsil olunması üçün yetərli səbəb sayılır. Təəssüf ki, bu qanunsuzluq ordumuzda hökm sürməkdədir. Bugün Tuş hərbiçiləri, Naxçıvanda hərbi təlim zamanı təlimi selfie video çəkirlər. Əgər türklər mərbizdən çoxmu, azmı bilirlər, mərbiz türklərdən çoxmu bilirik, smartfon tipli mobil telefon imkanlarından o zaman istifadə olunur ki, xəritədə yeri məlum olmayan düşmən qüvvələrinin yerini aşkar etmək üçün smartfon tipli mobil telefon imkanlarından istifadə olunur və yetəri qədər istifadə olunur. Ancaq biz düşmən mövqələri necə bizim hərbi xəritələrimizdə mövzuda olduğu kimi, bizim də hərbi mövqələrimiz düşmən xəritəsində var. Necə olar ki, smartfon tipli mobil telefon bugün təhlükəli bir hal çevirsin. Əgər bu təhlükəli aldırsa, bugün Azərbaycan ordusunda danılmaz faktdır ki, 80% smartfon tipli mobil telefon işlədir. Hətta sosial şəbəkələrə baxanda, Instagramda, Facebookda baxsan ki, əskər əskərli şəkilini paylaşıb, hətta əlində silah olan şəkilləri paylaşıbdır. Əgər bunlar belə mübarizə aparırlarsa, bu boşluq haradan yaranıbdır ki, bugün əskər Instagramı, Facebooku hərbi şəkillərlə, silahlı şəkillərlə bəzər. Təəssüf ki, bu ədalətsiz qərarlar nəticəsində Azərbaycan ordusu savadlı zabitlərdən təmizlənir. Bir də smartfon tipli mobil telefon qurbanına çevrilir. Bu ədalətsiz qərarın ləğv olunması üçün mənə köməklik göstərməyinizi xahiş edirəm, Cənab Ali Başkomandan. Mən vətənimə şərəflə xidmətimi bundan sonra da davam etdirmək istəyirəm. Müharibənin qızğın bir şəraitində Tovuz hadisələri zamanı ordu rəhbərliyi məni bu qurama maddə ilə ordu sıralarına uzaqlaşdırdılar. Sabah bir gün müharibə başlayanda mən vətənimin ərazim tövcünü necə savaşmayayım? Axı, mən o hüquqdan niyə məlum edirim? Ən azından mən bir Cəbrailiyyəm, işğal olmuş rayon sakiniyəm. Niyə mənim torpağım üçün gəlif Türk savaşmalıdır, Pakistan savaşmalıdır? Niyə mən o hüquqdan öz ordu rəhbərliyim tərəfindən uzaqlaşdırılmışam? Cənab Ali Başkomandan, bu qanunsuz halların ordudan qaldırılması üçün xahiş edirəm,
xüsusi sərəncam verəsiniz və orduda şərəfi ilə, qüruru ilə, mənli ilə xidmət edən hərbi qulluqçuların ordu sıralarından adi bir smartfon səbəbi ilə uzaqlaşdırılmasının qarşısının alınması üçün profilaktik tədbirlər görülməsinə göstəriş verməyinizi sizdən xahiş edirəm. Cənab Ali Başkomandan, belə hallar orduda ordu rəhbərliyinə qarşı inamsızlığın yaranmasıdır. Vətən mənim, əskərlərim mənim təxsis olunmağımı biləndə deyirlər, sizin kimi vətənpərvər oğlu bu ordudan təxsis eləmək vətənə xəyanətdir. Bu həqiqətən xəyanətdir, Cənab Ali Başkomandan. Doğrudan da mən vətənə şərəfimle, qürurumla xidmət etmişəm. Belə hallar ordu rəhbərliyində inamsızlıq formalaşdırır ki, bu da orduda yol verilməz və faciəvi haldır. Sizdən xahiş edirəm, Cənab Ali Başkomandan, belə halların aradan qaldırmasını göstəriş verəsiniz. Diqqətinizə görə minnətdaram, Cənab Ali Başkomandan. Sağ olun.